Salam müəllimlər, artıq bilirsiniz ki, mövcud vəziyyətlə əlaqədar bir neçə siniflər məktəblər distan təhsilə keçib bir həftəlik olaraq. Bununla bağlı mənə çox sayıda müraciətlər var və ona görə də bu videonu çəkdim ki, yeni tədris ilində sinifləri necə aktivləşdirmək olar. Eyni qayda ilə daxil olub məktəbimizin hesabına. Bilirsiniz ki, yeni tədris il olduğuna görə siniflər bir səviyyə, yəni yuxarı artıb, 5-lər 6, 6-lar 7, 8-lər 9 və s. Bunun üçün biz nə etməliyik? Təbii ki, sinifləri aktivləşdirməliyik. Sinifləri aktivləşdirmək üçün istənilən bir sinifə daxil oluruq. Məsəl üçün, tutaq ki, 1C sinifinə. Birinci siniflərdə təbii ki, qeydiyyatdan keçən şagird sayı az olacaq. Çünki birinci sinifdir, baxın. Amma burada var, 1C sinifində 29 şagird qeydiyyatdan keçir. Və qeydiyyatdan keçdiyinə həmin sinifin şagirdlərini aktivləşdiririk. Və gəlirik komandaları idarə et bölməsinə, upravleniya komanda bölməsinə. Burada məktəbin direktoru və yaxud da ki, direktor müavini olan şəxslərin adı olur içəridə. Məktəbin direktoru və tədris işləri üzrə direktor müavini sinifləri aktivləşdirə bilər. Müəllimlər hissəsinə gəlirik və burada dərs deyən sinif rəhbərini, yəni həmin bu sinifi, sinif rəhbərini əlavə edirik bura müəllim kimi və burada olacaq şəxsləri də əlavə edə bilərik. Və artıq həmin sinifin sinif rəhbəri bu sinifi görür. Bu sinif artıq aktivləşdirildi. Eyni ilə bu sinifin sinif rəhbəri burada ola deyilsə, yəni müəllim olduğuna görə digər müəllimləri də, fən müəllimlərini də, həmin sinifdə dərs deyən fən müəllimlərini də bura əlavə edə bilər. Məsəl üçün, burada mən götürək tutaq ki, 7A sinifini mən aktivləşdirmək istəyirəm. 7A sinifinə daxil oluram. 7A sinifinə daxil olanda burada göstərir ki, 29 şagird var. Sinifi aktivləşdirirəm və yenə eyni qayda ilə sinif aktivləşəndən sonra komandaları idarə et hissəsinə daxil oluram. Buradan yenə müəllimi əlavə edirəm sinif rəhbərini. Sinif rəhbərini əlavə edirəm bura və bu sinifdə olacaq müəllim kim varsa onu da əlavə edə bilərəm. Və yaxud da ki, təbii ki, direktor və direktor müavini bu qədər müəllimi oturub bir-bir əlavə etməyə günlərlə vaxt lazımdır. Ona görə sinif rəhbəri öz sinifinin müəllimlərini əlavə etsə daha yaxşı olar. Yəni, bu qayda ilə siniflər aktivləşdirilir və müəllimlər siniflərə əlavə olunur. Aktivləşmək hissəsi direktor və direktor tədris işləri üzrə direktor müavininin işidir. Müəllimləri sinifə əlavə etmək isə sinif rəhbəri kömək olmalıdır.